Siyazəndə əməliyyat yolu ilə 41 ədəd çətənək yolu aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupunun məlumatına görə, Siyazən rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri tədbirlərlə rayon sakini Müzəffər Ramazanovun kultivasiya yolu ilə yetişdirdiyi çəkisi 81 kg olan 41 ədəd çətənək yolu və 1 kg marixuana aşkarlanıb. Faktla bağlı cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə həmin şəxsin barəsində həbs qətimkan tədbiri seçilib.